Türkiyənin böyük network marketinq şirkəti Homelife artıq 2 ildən çoxdur Azərbaycanda qazandırmağa və böyüməyə davam edir. Şirkət əməkdaşlarını bir araya toplayaraq özəl gününü qeyd edib. 2 ildir evdar xanımların əsas qazanc yerinə çevrilən Homelife 2 yaşını qeyd edib. Şirkətin əsas məqsədi insanlara əlavə qazanc yeri təmin etməkdir. Sadəcə market vərdişlərini dəyişərək hər kəs bu möhtəşəm fürsətlərdən yararlana bilər. Günü-gündən böyüyən ailə sizə yeniliklərlə gəlir. Home Life Azərbaycanın ən böyük qazandıran şirkətidir və dünyaya açılmağa davam eləyirik. Gürcüstanda da şirkətimizin filialı açıldı. 1400'den fazla kişi var burada ve Türkiye'den dünyaya açılan harika bir kozmetik markasıyız. Doğru şebeke business'ını burada kullanıyor olmaktan, burada olmaktan gurur duyuyoruz. Azərbaycan yollarında Home Life şirkətindən qazanan liderlərin avtomobillərini görürük. Növbəti qazananlardan olasınız deyə elə indi Home Life ailəsinə qoşula bilərsiniz. Tədbirin sonunda isə daha bir neçə xanım avtomobil sahibi oldu.